Rus desantları Ukrayna ordusunun maşını ilə Kiyevə girib. Rusiya ordusunun xüsusi təyinatlıları Ukrayna silahlı qüvvələrinin 2 hərbi maşınına ələ keçirib. Bu barədə Ukrayna müdafiə nazirinin müavini Anna Maliar açıqlama yayyıb. O bildirib ki, Ukrayna əsgərlərinin paltarını geyinən Rus diversantlar Abolin istiqamətindən Kiyevin mərkəzinə doğru hərəkət edib. Onları Rusiya hərbi kolonunu müşahidə edir. Ümumilikdə düşmənin Ukraynaya məxsus 2 BMP-M kazak 3 kraz və gaz 66-dan istifadə etdiyi və Ukrayna əsgərlərinin formasında olduğu bildirilib. Nazir müavini hər kəsi diqqətli olmağa çağırıb. Anna Maliar əlavə edib ki, Ukrayna hərbiçiləri adı altında Kiyevin mərkəzindən soxulan işğalçı qüvvələr məhv edilib.